Salam dəyərli izləyicilər, yenə Bərdə Maşın bazarındayıq. Həftənin 5-ci günü sizlər üçün kim icazə verir, sənin maşınları çəkib sizlərə göstərir. Salam əleyküm, əmi oğlu. Hoş gördük Bərdə Maşın bazarında. Hoş gördük, əmi oğlu. Buyur, maşını satmaq istəyirsən? Bəli, bəli, maşını satırıq, 2009-dur, motor 1.4 benzin, probel 290 min, il yarımdır maşın məndədir, özümüz gətirmişik Almaniyadan, təkərləri təzə, heç bir problemi, heç bir narazıçılığı yoxdur, istəyən buyurub əlaqə saxlaya bilər, maşınıma cavab deyəm, Allah alana da, satana da xeyir versin. Maşallah, əmi oğlu, elə danışdın, elə Albertçilə sənin yanında yalandır. Sağ ol. Yəni izləyicilər də bilsin ki, həqiqətən bizə məğluyuqda. Hə, yəni... Çox sağ ol, əmi oğlu, Allah sənin də canını sağ eləsin. Çox sağ ol. Sağ ol, ayın abayı, sağ ol. Benzin motordur deyirsən? Bəli, bəli, 1.4 benzindir, sef. Kondisioneri necədir? Var, kondisioneri də var. İşləyir? Avqusta çıxışı var 2009-da, fərqi odur. Bəli, işləyir, hər bir şey işləyir vəziyyətlərdir. İşləməyən bir şey yoxdur. Satmaq səbəbi nədir də yəni? Satmaq səbəbim inşallah satıb 4-ü çəkən maşın almaqdır. Kəlbəcərə getmək. Bəli, bəli, vətənə getməyə görə. Allah göstərsin. Bilmirsiniz, dəyişiləni olubdur mu maşın? Xeyr, dəyişən detal yox. Var, xeyr, xeyr. Kravas qoy maşındır, bəli, bəli. Özüm də yaxşı səliqəli işlətmişsən. Benzin sərfiyyatı nə qədər bunlar? 108, trasta 6.5-7, baxır sürməyə. Mən bilən az işlətməliyim, çox işlədirmiş. Yox, trasta 6.5-7 işlədir, şəhərin içində 8-8.5 maksimum. Qiymət neçə deyirsiniz? Qiyməti sonu 12 min alacağım. 12 mindən aşağı yer yox. Xeyr. Bunlarda da qranatdır. Bəli, bəli, qranat qabaq çəkir. Bunlarda necə tez-tez xarab olur? Xeyr. Gətirəndən nələr düzəltdir? Xeyr, gətirəndən yağına, suyuna baxıb sürürük. Başqa nə təkər almışam, 4 dənə təkər. Başqa heç bir şey xərc etmirəm. Başqa heç bir şey, xeyr. Yağı nə qədər tutur? Yağı 3 litr yarım. Xərci. Aha. Baxır tökdüyün yağa, mən yaxşı yağ tökürəm 90 manat tutur. Salondakı sadə salondur. Bəli, bəli, sadə salondur problem. Obşu alan adam peşman olmaz. Xeyr, inşallah. Allah alan adam, satana da xeyir versin. Xeyir uğur olsun. Sağ ol, əmi oğlu, öpürəm. Allah səni var. Maşındakı Bərdədə görə bəlli yoxsa? Bəli, bəli, Bərdədə, Bərdə rayonunda. Laf yaxşı. Uğur olsun. Sağ ol, sağ ol. Öz arısı yoxsa kim? Arısı, ha, yox, öz arısı. 25-30 arısı var, ona aparmışdı. Deyir iş vermir ha, arı hələ. Yox, yaxşı oldu, pis olmadı. Çox da güclü olmadı, biraz gec getdi, gec apardı. Salam əleyküm, əmi oğlu. Əleyküm salam. Buyurun, məlumat verin. 015 maşındır, elə mi? Bəli, bəli. Necə maşındır? Valla, 015 yaxşı maşındır. 015 biləm yaxşı maşındır, sizin maşındır? Motorunu yığdırmışam. Qarovkasını yığdırmışam, özüm suvarışqəm. Elektrod suvarışqəm. Özünüz maşın ustasısınız? Maşın ustası da öyləm, suvarka. Adi suvarka. Qaynaqçıyam. Hə, adi suvarka. İş yerimlə də evimin arası 2 kilometr olar, hələ artılamasından deyirəm. İşdən evə, evdən işə sürürəm. Hansı rayon ərazisində? Ağdaş rayon, Qolqəti kəndində yaşayıram. Kətdə elə işləyirsiniz? Bəli, kətdə yaşayıram, kətdə də işləyirəm. Motor, karovka, hamısı yığılıb, təkərlər təzə, diski təzə, altın, belə deyək, barabanına kimi təzədir, naklatkaları hamısı təzədir. Altında çürüyü çarığı yoxdur, göz qabağında olan 2 dənə krelin damağıdır. Bunu da mən bəziyib gətirə bilərdim bura, bəzəmədim. Kraskalatmadım, maşın budur göz qabağında. Üz görünümünə kraska lazım. Deyirsiniz, aşağılarında yox çürük hissəsi. Altına da cavab deyəm. Göz qabağında, 2 dənə yerində. Nə cəb yığdırmadınız? Maşın neçə ildir sizdədir? 6 ildir məndədir. Nə cəb yığdırmamısınız? Valla, maşın yığdırmaq istəmirəm. Vaxtım yoxdur. İndi bu vəziyyətdə maraqlanan varmı? Bəli, var. Maşının əsas gələndə çiftə görünüşünə fikir verirlər, onun üçün deyirəm. Valla, mən əsas, bilirsiniz, bəzəyət düzək mənlikdə ölür. Onu mən bəziyib bura gətirə bilərdi, gətirə bilərdi, bəzətdirə bilərdi. Yaxşı görünərdi, bir gün satardım, amma göz qabağında olsun, daha qoy. Motor deyirsiniz, təzə yığdırmışsınız? Motor, karovka, hamısı yığılıb. Sıfırdan, hər şeyinə cavab deyib. Karovka atması var idi? Hamısına cavab deyib. Yox, var idi əvvəlcən atması? Bəli, 4-dən atıb yığdırmışam. Başa düşdüm. Bəs bunlarda ekran olur? Olur. Ekranda vəzindəcə? Ona da cavab deyəm. Zavod qoyan ekran. Hə, iş olmuyor. Xeyr, əldəymir. Kranatların vəziyyəti? Onlar da yaxşıdır. Heç biri səs eləmir.
Ümumiyyətcə dəyişmisiniz mi granatlar nə vaxtsa? Bəli, təzə granat dəyişmiş. Bunda nə var, mən hamısını dəyişmiş. Maşınınızın nə qədərdir xərci? Vallahi belə baxıram ki, üz görüm nə bunun kraska lazımdır. 500-600 min. 500-600-dən başı gətirmək olar mı? Olar. Sizin yeni çıxolları cırıqdır, onu da təzəsini almışam. Amma salmamışam. Bak, kim alsa ona verəcəm. Verəsiniz onu. Bəli, 80 manat da pul vermişim. Qiyməti neçədir maşınınızın? 6-3-ə deyirəm. Son fikir 6-dır mı, yoxsa biraz da düşmək olar? 6-5-8, yəni bundan aşağı yeri yoxdur. İl neçə idi maşınınız? 2004. 2004. Maşınınızı görmək istəyən? Ağdaşa mı gəlsin? Ağdaşın Qolqəti kəndində yaşayıram. Kəndə mi gəlsin, yoxsa? Ağdaşa gələndə bəs eləyir. Kəndə gəlsə gərək ona bir qonaqlıq verəsin. O da problem. Maşını alsa da almasa da. Alsa da almasa da qurbandır. O hardan gəlibsə mənim qonağımdır, vəssalam. Allah xeyir versin qardaş. Sağ ol, 6 ildə məndədir. Sənədi yəqin ki təsdiq eləyir də bu 6 ildə oldu. Bəli, bəli, bəli. Bax, 2 mənim əmimdir. 2 mənim əmimdir. Bu maşını alandan 2 il sonra da bu kişinin adına tex pasportuna keçirmişəm. Hə, 2 ildir kişinin adına deyirsiniz? Yox. Aha. 2 dəfə davenüs almışam. Hə. Ondan sonra 2 ildəki 3 kişinin adına keçirmişəm. Durur da hamısı durur. Yəni 6 bütün sənədlər qalır. Bütün sənədlər bəli durur. 6 ildir məndə. Xeyir uğur olsun qardaş. Sağ olun, sağ olun. Salam əleyküm. Əleyküm salam. Allah bazar versin. Sağ olun. 011 maşın gətirmisiniz. Bəli. Buyurun, məlumat verin. Necə maşındır? Maşın ili 79-dur. Motor özününkidir. Karovka 4-dür. Diferində səs yoxdur. Qiymətinə görə maşındır. Aha. Nə vaxtdan sizdədir? Təzə etsən almışam, bir ay olar. Nəcəb tez satası oldun? Bəs hər biriyə düzəllim ona görə. Hə, lap yaxşı, uğur olsun. Sağ olun. Motor deyirsiniz, 011 motorudur. 011 özünkü də. Yağ azaltması var mı? Heçdir şey. Karovka 4. Karovka da 4-dür, tullama azadlığı yox. Səsi də yoxdur. Heç bir şey. Difer də vəziyyət necədir? Difer də yaxşı. Səs var mı? Xeyr. Öz üstündə qalan detallardan nə var? 79-dan bəri nə deyim mi? Bilirsiniz mi, yoxsa... Dəyişikdir, yani yaxşıdır. Başını çıxır mı yani, deyirəm, bir şey qalıb üstündə, bilirsiniz mi, yoxsa? Bir şey qalıb deyəndə ki... Hamısı dəyişilib, hə? Dəyişilib, deyəm, bir dənə pol qalıb yani. Pol qalıb. Altında vəziyyət necədir, çürük çoxdur mu? Yox, altı yaxşıdır, altı salamaq. Tekərlərdəki yaxşıdır, tekərlərdə normaldır. Salondakı pis deyil. Qiymət neçədir, əsas qiymətidir, görək. 2700-ə yani razılaşma olar. 2700-ə deyirsiniz. Hə. Yəni son qiymət yəni 2.6 idi. 2.6. 2.5-ə vermək olmaz mı? Xeyr. O qiymətə getdi. Maşınınızı harda görə bilərlər? Elə Bərdən uzundur. Aha, bura gəlsələr göstərir. Hə, çox gözəl. Allah xeyir versin qardaş. Sağ ol, Allah sənin üçün razı olsun. Sağ ol. Salam əleyküm. Əleyküm salam. Allah xeyir versin qardaşı. Çox sağ ol qardaş. Allah razı olsun. Moliyyətli maşın gətirmisiniz. Bəli, bəli. Buyurun məlumat verin. Necə maşındır? Valla maşın güldür, çiçəkdir. 2007. 8.5-ə deyirik, yəni 8000-ə verərik. Maşının vəziyyəti necədir? Maşın heç nə. Nə vaxtdan sizdədir? 2 ildir bizdədir. Yəni yaxın adamla almışıq. Tanış maşındır. Sənəd təsdiq eləyir mi yəni? Bəli, bəli. 2 ildir sizdə olmaq. 2 il, bəli. Öz adınız adı yəqin yoxdur. Öz adınız adı, hə. Motor nədir? Motor Miva motorudur. Aha, 06 motor olar. Bəli, bəli. Miva da Miva. Yağ azaltma necədir? Yağ azaltması nə qədər? Heç nə yox, deyim maşın benzin tök sürgəsin. Nə qədər sürüldüyü bilinir? Bəli, bir göstərir burada. 98 min yedir. Bu birinci kuruqdur mu, ikinci kuruqdur mu? Necə bilmək olur? Onu yalan deyərəm, onu dəqiq bilmirik. Karovkada vəziyyət necədir? Hər şey güldür, çiçəkdir. Yəni neçə problemsiz maşındır. 5 skorusudur, Niva motorudur, injektor, 2007. Heç bir şey, heç bir problemi yoxdur. Sür geçsin. Bunlarda diferdə xəstəlik var. Bunda yoxdur. Səsi gəlmir. Bunda heç nə yoxdur. Yəni bu xəstəlik yoluxmuyor. Qardaş, maşını aradan gəlim olub. Bu maşını çıxart yola sür, onda görəsən ki, maşın nədir. Dəyişilən nələri var? Heç bir şey yox. Dəyişilmir. Bez detallar. Zapas da gəl dəyişilir. Kraskası? Tengel kraskada yoktu. Kebap var. Yoktu, yok. Bez detal, bez kraska maşın göz kabağındadır.
Ümumiyyətcə deyir, sizin maşınınızda heç bir problem yoxdur. Heç bir problem yoxdur. Alan adam yəndirim gəlib alınmasın da. Alıcı yoxdur qardaş. İndi düz deyir, bazar dolub daşıram, alıcı yoxdur. Hamı satmağa gətirib, bir dənə alan yoxdur. Qiyməti neçədir? Qiymətin son 8000-ə verərik. Sonu 8000. Hə, 8000. Kimsə könlündən 7800 keçər. Yox, 77-78 verdilər, vermədi. Hə, o qiymətə vermək istəmir. Hə, vermədi, yox. Bütün 8000, çünki dəyər, bu maşına dəyər. Hansı rayonda görə bilərlər maşınınızı? Elə Bərdə rayonunda. Bərdədən. Allah yaxşı. Xeyirli olsun qardaş. Allah razı olsun. Çox sağ ol. Sadə əzətin. Sağ ol, uğur olsun. Qəşəy nömrə, 107-yə yaraşan. Gəl görək. Yağlan başdan yer, iz bor. Salam əleyküm, qardaş, Allah bazar versin. Sağ ol qardaşım, çox. Buyurun, maşınız haqqında məlumat verin. Elə 88-dir. Motor 011-dir, karovka 4-dür, tiflində səs yoxdur. Belə də xada qoyurlar, hamısı normal vəziyyətdədir. Otursur, səs tələb edən maşın deyil. Nə vaxtdan maşın sizdədir? Maşın aslında 4 ildir bizdədir. Motorda vəziyyət deyir, siz yaxşıdır. Yağ azaltma yoxdur ki? Yox, xeyir yox. Səsi? Hər bir şey qaydasındadır, sənətləri qaydasındadır. Hamısı normal vəziyyətdir. Karovka 4-dür deyirsiniz? Bəli, bəli. Atması yoxdur? Xeyir, doğru. Səsi də yoxdur deyirsiniz? Difer həmçinin. Dəyişən detallarından bilmirsiniz. Bizə dəyişən detallar deyəndə belə çürüyən yerlər olur, çox dəyişir. Belə çox detallı dəyişmir. Altında vəziyyət necədir? Çürük çoxdur mu? Yox, normal. Altında çürük yoxdur. Alt üstündən qəşək. Təkərləriniz də biraz zəifdir. Təkərlər normaldır. Çıxar, qoşanma. Kraskanı siz mi vurdurmuş, yoxsa bu vəziyyət? Özümüz vurdum, bəli. Qiymət neçədir? 3500-də deyirik, alan olsa razılaşar. Neçəyə vermək olar, nə qədər düşmək olar? 300 manat düşmək olar mı? 300 manat düşmək olar, sizin çəkişlərində bir 100 də düşmək olar, sizə görə. 3100-də vermək olar. Minnətdərəm, var olar. Maşınızı hansı rayonda görmək olar? Deyələrəm. Xeyirli uğur olsun, qardaş. Sağ ol, qardaş. Çox sağ ol. Aç, aç, aç. Rezini kaldırmak olur. Allah sana sağ ol. Bütün malumatlar sizden öyle geldi. Pazar maşındır, 6 yarma deyirəm, motor, karovka, hamısı əla vəziyyətdədir, dəyişən detal yoxdur, qapı maşındır. Yəni istəsələr də maşına gəlib baxa bilərlər, Ağdamda qalır. İli neçədir? İli 2004. Nə vaxtdan sizdədir? Maşımızda xeyli axtır, biraz olur. İl olar mı, yoxsa... Yox, bir il olar, hə. Motor... Kim işlədir maşını? Maşını mən sürürəm. Özü sürsəm, yaşın çatır, pravan var mı? Bak, qaylar gördü ha səni, tutacaqlar. Motorda vəziyyət necədir? Motor, karovka hamısı yaxşıdır. Yağ azaldır? Yo, yo, dəyişən detal deyil. Karovkası da yaxşıdır deyirsiniz? Ha, hər şey istəyir. Gəl, bax adam dələ, qapı maşını. Xadavoy sistemi necədir? Bunlar çox səsli, küylü maşın olur. Quruntava yolda sürmüşsən? Sürmüşəm, səs azdır. Səs eləmir? Yo, səs azdır. Qranatların da vəziyyət? Qranatlar hamısı top kimi. Elə alandan elədim, yoxsa dəyişdirdin? Elə dəyişdirmişəm ilə, hər şeyini dəyişdirmişəm, qapı maşını. Ekran var bunda? Yox, bunlarda ekran olur. Ekran olur, elə. Hə. Vəbşə, maşınınızın deyirsən, hər bir şey yaxşıdır. Hə, hər bir şey yaxşıdır. Gəlib baxadır. Detallardan nə dəyişir? Detallardan dəyişən yoxdur. Heç nə dəyişməyib? Xeyr, gəlib baxadır. Qiymət neçədir? Qiymət 6500-də deyil. Biraz bərkdir. 6500-də. 6500-ə deyirsiniz. 6000-ə vermək olar? Razılaşarız da, alın adam. Razılaşarım. Yəni, olar mı? Yeri var mı 6000-də? Olar. Harada görsünlər maşınızı? Ağdam rayonunda, Quzanlı qəsəbəsində qaldım.
Xeyir olsun. Sağ ol. Zapas kolon yeri kaldır görün ne çıkar içinden. Kaldı görün tam. Hamsi ya. Salam aleyküm kagaya. Aleyküm salam. Allah pazar versin. Sağ olun. Ne satırsan? 06. Necə maşındı? Çok yakışı maşındı. Ha, kim sürür maşını? Atam. Hansı rayonda? Ağdam. Məlumat ver görək necə maşındır, nə təyərdir? Yaxşı maşındır, motor 06'dır, karokben 06'dır. Yaxşı, sidenaların 5'dir. Nə vaxtdan sizdədir bu maşın? Bir ildən çoxdur. Alver mi eləyir ata? Xeyr. Maşın alver eləmir? Xeyr. Diferdə vəziyyət necədir, səs var? Xeyr. Diferində səsi yoxdur. Xeyr. İli necə idi maşının? 94. Dəyişilən detalları? Dəyişilən var bu fərq. Bizdə olmuyor. Xeyr, bilmirəm. Bizdə olmuyor. Qabaq, bizdən qabaq şey adamdır. Sizdən əvvəl olub. Hə, hə. Tez-tez yağ tökürmü motor altı? Yox, yağ yemir. Yağ yeməsi yoxdur. Xeyr. Təkərlər də yaxşıdır. Hə, təzədir. Bilmirsən, çürüyü nə qədərdir? Çürüklər. Yox. Çürük yeri yox. Yox, yox. Kraskasını siz vurdurdunuz mu? Yox, bir ilə yaxındır kraska ilə biz alandan belədir. Kraska alanı var. Problemli olan yerlərində görək. Problemi heç nə. Otursun. Qiymət neçədir? Qiymət 4-də deyilir, aşağısına olar. 3500-ə verək. Yox. Neçə? 3800. 3800-ə verək. 3800. Hə, yaxşı. Oxuyursan mı? Bəli. Hansı məktəbdir? 18 saylı. Dostlar var mı? Var, var. Bəlkə salam göndərək. Salam. Olsun. Çoxdur mu yoxsa 1-2 dənədir mi? Çoxdur. Xeyirli olsun. Sağ olun. Maşınızı harada görə bilərlər? Ağdamda. Uğur olsun. Tam kamerayı çəkək, qabağına keçməyin. Salam aleyküm qardaş. Salam aleyküm qardaş. Hoş gəlmişsiniz Bərdə maşınına. Sağ olun, Allah kömək olsun. Hansı rayondan gəlmişdiniz? Qazax rayondan gəlmişik qardaş. Laf yaxşı, buradan da Qazax bölgəsində salam olsun. Salam olsun Qazax rayonu. Qarahəsənli kəndini salamlayıram. Hə, laf gözəl. Kənddənsiz hətta. Bəli, bəli, Axıstafa rayonun Qarahəsənli kəndini. 06 maşını gətirmisiniz? Bəli, bəli. 06. Necə maşındır? Məlumat verin. Qəşəng maşındır. Super maşındır. İli 84'dür. 03 motorla. Karovka diferdə heç bir problem yoxdur. Nə vaxtdan maşın sizdədir? Maşın təzə alınır. Nəcəb tez satası olub? Mən biraz plate yazımız var. Hə, keçir. Allah özü kömək olsun. Sağ ol, Allah. İnşallah. Sağ olun, sağ olasın. Yaxşı bir yerdən top 5 maşını satmazsınız. Şu, Allah motor şuan. Nədir? Motor 03'dür. 03 motordur. Yağ azaltması. Yox, heç bir problem yoxdur maşın. Problemi yoxdur? Yoxdur, yoxdur. Karovka da vəziyyət necədir? Karovka 4'dür, karovka differ, hamısı sağlamaqdır, təşəkkür. Atması, səsi yoxdur? Yox, heç bir problem yoxdur. Öz üstündə qalan detallarından, yaxud dəyişilənlər? Əştətdördüm, maşından nə tamam aldım. Qalabdır mı deyirsiniz, yoxsa heç bilmirsiniz? Yox, deyirəm təzə alınıb, deyən onu bilmir. Onu yoxlatmamışsınız, hə? Altda vəziyyət necədir? Yəni altını biz görə bilmirik. Kan izlərində də sürü var. İlə 84 həmin. Qiyməti 2.9-dadır. Soruşanlar çox olur mu yoxsa? Olubdur, istəyirlər. Konkret dirəşən necə? 2-3 verirlər. 2300 manat. Hə. Hə. Sizin fikriniz nədir? 2500. 2500 sondu mu yoxsa? Son yer 2500. Birdən bizim izləyicilərinə könlündən 2... Razılaşar onu. 2-3 keçər. Baxarıq. Hə, zəng eləyə bilərlər mi? Eləyə bilərlər. Maşını harada görə bilərlər? Maşını Tərtər rayonunda da görmək olar, Qazax rayonunda da problem yox. Hə, hər ikisində yəni əlaqə saxlasınlar, saraya yaxınsa orada göstərə bilər. Problem yoxdur. Allah xeyrinizi versin. Sağ olun, Allah köməniz olsun. İnşallah bugün elə satarsınız. İnşallah. Allah uğurlar. Sağ olun. Salam aleyküm. Qardaş, Allah xeyir versin. Sağ olun, çox sağ olun. Maşın gətirmişsiniz, Lada'da. Hansı modeldir? 012'dən bu. Buyur, məlumat verin. Necə maşındır? İli 2006'dır. Bez problem maşını, Priora motor, Priora kalıqda, 4 təkər təzə, 6 metr təzə, xadavanda problem yox. Maşını satmaqda da məqsədim budur üçün, ayrı maşını almışam, onu görə satıram, ayrı problemim yoxdur.
şey. İzləyəcəyimiz yazır ki, nə oldu deyə bir dənə problemli maşını tapıb çəkə bilmədi. Qardaş, usta var, şey var, sözsünlər, baxsınlar altına, üstünə. Bir dənə problem yoxdur. Yəni, 6 ayda bu maşın məndədir. Əlimdən gələndə eləmişəm. Yəni, xadava sistemi, çi, başı, təkərləri. Yəni, bez problemdir. Nolon motorudur bunlardan? Priora. Priora motorudur. Priora motor, Priora Karovka. Elə zavod belə buraxır, yoxsa dəyişilibdir? Xeyr, dəyişilməyibdir. Motorun vəziyyəti necədir? Yağ azalmaq? Əladır. Yağ yeməyi yoxdur. Yəni, problem sistem maşındır. Karovkanın vəziyyəti? Qəşəkdir. Priora Karovkadır. Açılmayıb hələ. Motorda Karovkada açılmayıb. Qranatların vəziyyəti? Ondan ikisində təzədir. Şaravoylar təzədir. Xadavoyunda yəni bir dənə problem yoxdur. Burada ekran yoxdur yoxsa? Xeyr, bunda... turpa olunlarda ekran olur. O sağlamdır da yəni? Bəli, bəli. Orada da yəni problem yaranır yoxsa yaranmır onda? Yox, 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 heç nə. Onlar nə problem yaranır? Şimdi nə qədər çaliyə salsan, yaratsan da orada yəni qırılmaq söhbəti yoxdur. Benzin sərfiyyatı nədir bunlar? 105, nə bilim, 5.5 yandır. Ekonomludur? Bəli, çox ekonomlar. Detallarından hansı özününkidir? Hamısı problemsizdir. Dəyişən yoxdur. Xeyr, xeyr. Əzik olubdur. Burunda bir cək qısok, yəni sən açıb görsədim. Yəni yüngü var. Kraska necədir? Opşi vurulub kraska? Opşi kraskalanıbdır, amma zərbə yoxdur. İl neçə idi maşını? 2006. 2006. Qiymət neçədir? 7200-ə. 7200-ə deyirsiniz. Son fikri 7000-dir mi, yoxsa düşmək olar bəzdə? Raza Şara, sən Raza Şara. Bizim vasitəmizdən zəng eləyən olsa, Allah canınızı sağ eləsin. Yani, maşını harada görə bilərlər, hansı rayonlar? Ağdam rayonunda, 4 yol 1 qəsəbəsində. Xeyirli olsun qardaş. Sağ ol, çox sağ ol. Ağzı yanına gəl. Salam əleyküm qardaş. Əleyküm. Allah bacanızı versin. Çox sağ ol, xoş gəldin qardaş. Nolundur da sizin maşın? 21-10, nolun. Buyurun, məlumat verin. Necə maşındır? 2005-in maşınıdır, detal dəyişilməyibdir. 16 klapandır. Şələr 4-ü də podiom etdi, linya qızdırıcı. Maşın hal-hazırda, yəni xərc tələb edəndir. Nə vaxt o maşın sizdə? Maşın 4-5 ay olar arasında. Ay. 4-5 aydır, Davernus'da vardır. Necə tez satas oldunuz? Olur da, bu maşındır, alırıq. Sürücük biraz, onu satırıq, o birisini alıb satırıq. Həvəs mi? Həvəs deyək, biraz tamah deyək mi? Nə bilim, alıb satırıq. Yoxsa alverin də eləməlisiniz? Alverin eləyirik də, alverin eləyirik. Olsun, bunun nə problemi var ki? Heç nə problemi yoxdur. Əsas odur, maşın özü yaxşı maşın olsun. Əsas odur ki, başı çıxan adam ustası ilə gəlsin, baxsın. Yəni, heç bir problemi yoxdur. Laf yaxşı. Deyirsiniz, dəyişiləni yoxdur. Heç bir dəyişəni yoxdur. Maşının çölünə rəng dəyib, özək hissəsinə rəng dəyib. 300 minə yaxın gedibdir. Gedər, 2005-in maşında 16 il deyək də, 16 ildə... Orijinal olar da yəqin. Orijinal öz proyektidir. Motorun vəziyyəti necədir? Motorun vəziyyəti əla vəziyyətdədir. Priora ilə eyni sistemdədir. Qırılıbdır mı motor? Motor hələ açılmıyor. Hələ açılmıyor. Yağ azaltması yoxdur? Heç nə... Motorda yağ azaltma, yağ yemə, heç yəni nə heç nə tüstü, səsi falan heç nə yox. Heç nə. Əsas bu vidüşü maşınlarda yerindən götürəndə eləyəndə silkələnmə olur. Amma bunda o yoxdur. Birinci əksəriyyət hallarda da birinci skorisdən yüksək texometri aparat verdikdə ikiyə keçirəndə xırt eləyir. Amma bu maşında o elə bir problem yəni yoxdur. Karovka deyirsiniz, normaldır. Saz. Normal, saz vəziyyətdədir. Qranatlarda bunlarda problem çox olur. Olur o çox döyülmüş maşında, nəm olur da rolu eşib fırladırlar, belə olanda səs olur. Amma hal-hazırda yəni, öz qranatlardır, dəyişməyibdir. Zavadskoy üstündə nömrələr olur da. Hə, özünkilərdir. Hə, özünkilərdir. Səsi də yoxdur. Səsi zadı yoxdur. Salonda... Bunlar biraz qrunt hava yolda səs eləyən maşınlardır. Qardaş, səs eləyən deyəndə belədir ki, yəni maşın yuboy bir maşın olsun, ona baxma, o səs eləyəsidir. Bəli, bəli. Amma belə yığılıbdır, 5-6 ayda mən bunu sürürəm. Yəni içində otursur bir dənə səsgü gələ bilməz. Bunlarda ekran yoxdur. Ekran yoxdur, durpa gedir. Orada problem yaranmır da, yoxsa? Heç nə problem yəni yaranmır. Ekran... Hazırda maşınınızda heç bir xərci yoxdur. Hal-hazırda heç bir alan xərci yoxdur. Alan adam bir 6 ay işlədə bilər bu vəziyyətdə. 6 ay? 6 ay yox, çox işlədə.
çok işledim. Qiyməti neçədir? Qiyməti 7800 manat. 7800 manat. Ne kadar düşmüyor olar? 7 yarıma vermiyorlar mı? Minimum 7 yarıma vermiyorlar. Oradan aşağı yeriyor. Oradan aşağı yeriyor. Bak yaxşı. Maşınızı hansı rayonda görə bilərlər? Ağdamın 4 yolu bir qəsəbəsi. Qəsəbəsində. Tərtər ərazisi. Yaxın ərazilərə desələr özünüz göstərə bilərsinizmi? Problem yoxdur, əziyyətini çəkərik. Məsəl üçün Bərdəyə gəlsə, Tərtərin özünə gəlsə. Əziyyətini çəkərik, problem yox. Allah xeyir versin qardaş. Çox sağ ol, qardaş, çox sağ ol. Salam əleyküm qardaş. Salam qardaş, salam. Nəsə elə biləm ki, şikayət eləyirsiniz. Hə, bəli qardaş. Hansı rayondan gəlmisiniz? Ağdam rayonu. Nə yaxşı gəlmisiniz? Maşın almağa gəlmiş. Tapdınız mı? Qardaş, tapa bilmirəm. Mən Sovet maşını almaq istəyirəm 06. Maşını tapa bilmirsiniz yoxsa? Yox, qiymətinə razılaşmırıq. Nə deyirlər? Bahadır, baha. Sizin fikrinizdən neçə keçir? Mən 3000 manata maşını tapa bilmirəm. Neçənci ilinkini istəyirdiniz ki? Harlas 89, 87, köhnə 50 maşın. Büdcənizə mi görə köhnə 50 maşın? Bəli, bəli. Yoxsa onlarda nəsə? Yox, belə büdcəmə görə. Siz də tapa bilmədiniz? Tapa bilmirik, qardaş, yox. Bahçılıqdır. Allah özü kömək olsun. İnşallah bir yaxşısını taparsınız. Sağ ol, qardaş, sağ ol. Xeyirli uğurlu olsun. Sağ ol, sağ ol. Sağ ol.